ppm uranyum var. Ve bunun için de ihtimal verilir ki İran rejimi bu gölü atom bombunu düzeltme için resmen qurudur. Biz bunu eşitmiştik, inanmırdık. Çünkü her hansı elimizde bir senet yok idi. Artık o senedin bir kısmeti tapılır. Ki ihtimal vardı ki buna göredir. Biz təlbii ki bu araştırmanı göndereceğiz, bazı mütəxəssislər də baksınlar. Burada dünyanın bir neçə yerindən sampullar veya nümunələr təhqiq olunubdur. O cümlədən İranda Urmiyə, Meksikada Durango, sonra və İtalya'da bəzi yerlərdə bu nümunələr təhqiq olunubdur və bu ehtimal verilir ki, bəlkə də indi İran bu cür təhqiqatın nəticəsində bu qərara gəlibdir ki, bu bizim sözümüzdür əlbəttə, bəlkə İran rəsmən Urmiya gölünü qurudur. Pəs millət ayağa qalxmasaz, deməli Urmiya gölünü dövlət rəsmən özü qurudacaq. Bizim əlbəttə hər hansı bir ayrı bir sənədimiz yoxdur. Mütəxəssislərlə, araşdırmacılarla danışmaq lazım və söz verir ki, biz bu işin dalın tutacağıq. Bizə elə gəlir ki, bu beyni yox İran rejiminin nümayəndələri ehtimalən Urmiya gölünü atom bombunu düzeltmək üçün, uranyum oradan çıxartmaq üçün bəlkə də Urmiya gölünün qurulmasının arxasında həqiqətən İran rejiminin özünün bilərək əli vardır. Biz bu təhqiqatı bir neçə yerə, araşdırmanı bir neçə yerə göndərmişik və göndərəcəyik. Bu artıq da əlimizə gəlib çatıbdır. Mənim heç bir bu axlarda başım çıxmadığı üçün sadəcə arşivə baxanda, bu təhqiqata baxanda görünür ki, Urmiya gölündən uranyum məsələsi, 240 ppm məsələsi bəlkə də doğru bir məsələdir və İran rejimi ona görə Urmiya gölünü qurudur. Amma qayıdaq indi Urmiya gölündən, artıq da biz danışacağıq, bu haqda bir axtarırıq ki, bu təhqiqatın nəticəsi bəlli olsun, söhbətimiz olacaq. Amma qayıdaq İran rejiminin daxili savaşına və sizlərdən də bəzi az da olsa biraz eşitmək istəyirik. Bugün görürük ki, yenə də xəbərlərdə oxuyuruq ki, Əhmədinəcad deyibdir ki, məni məclisə çağırsalar yaxşı olar, çünki mən orada demədiyim sözləri demək istəyirəm. Xameneydə bu məsələdən çox qorxubdur. Xameneydə nümayəndələri deyir ki, imzalarınızı geri alın. Mümkün qədər qeyri-müstəqim deyibdir əlbəttə. Əhmədinəcadı danışdırmayın. Bir neçə ay qalıbdır. O da qutarsın, day. Canımız bundan, yaxamız bundan qutarsın. Bunun əlindən qutarsın. Əhmədinəcadın tərəfdarlarının bugün araşdırmaları, yəni bir araşdırmanı çap eləyiblər. Orada bəlli olur ki, əgər prezident seçkiləri olursa, onların dediyinə görə məşai birinci yerdə olacaq. Bunlar Əhmədinəcadın qrupu məşaini prezident eləmək üçün ciddi bir fəaliyyətdədirlər. Öbür tərəfdən Rəfsəncani və Xatəmi və İslah tələblər ikinci bir cəbhədədirlər, amma əsli cəbhə Xameneyinin tərəfindədir. Xameneyinin də adamlarının hamısı bir planla, bir sistemli planla məmləkətin bütün günahlarını Əhmədinəcadın boynuna yıxmaq istəyirlər. Bu, hər gün siz xəbəri oxusaz, görəcəksiniz ki, günahları onun boynuna yıxmaq istəyirlər. Niyə? Çünki onun vaxtı qutarır və onu bir qurbanı kimi deyəcəkləri 8 ildə səni prezident elədik, bəsindir, günahları da yıxacaq sənin boynu və üstü üzvə gətirmə çıxandan sonra. Ki milləti bundan anlatsınlar. Əsli günah Xameneyinin özündədir. Biz telefonlarımızı da açıq qoyacaq. Çox olsa bir 15-20 dəqiqə telefon qəbul edə biləcək. Çox olsa əlbəttə telefonlarımız açıq olsun. Sizlərdən də işləyək. Bugün bir neçə məsələ haqqında danışdıq biz. Zəlzələ zədələrin haqqında, Hatburda getməyiniz haqqında, Urmiya gölü haqqında, Azərbaycanın bu qədər zəif, yəni Azərbaycan şərqinin şəhərlərində
ailelerin bu kadar maaşlarının azalması hakkında ve rejimin daxili demeli daxili savaşlarda gedir, həm də sabahları traktor oyununda vardı. Azad bəhsi qoyuruq. Çünki Nəsib bəy yoxdur bugün. Mən özüm də istədim elə oradan buradan hər bir xəbərdən biraz oxuyaq və azad bir söhbətimiz olsun, sizlərdən də eşidəcəyik. Onun üçün də və əlbəttə həm azad bəhslərlə birlikdə zəlzələzədələrin haqqında da biz çox sizlərdən eşitmək istərdik. Rejimin bu siyasəti nə qədər milləti allada bilir? Sizi demirəm. Öz nəzərinizdə şəhərdə danışırsınız, eləyirsiniz, görüşürsünüz. Görün, rejimin bu Xameneyinin adamlarının günaha Əhməd Nəcadın boynuna yıxmasında, %100 onun boynuna yıxmasında nə qədər müvəffəq ola bilirlər və ya nə qədər müvəffəq ola bilərlər? Millətin allanmasının qarşısını almaq üçün bunları öyrənmək lazımdır. Onun üçün də icazə versiniz mənlə telefonlarımızı da açıq elan edeyim kimi, etdiyim kimi biz alaq telefonlarımızı, amma zəlzələzədə olan yerlər, traktorun oyunu, Urmiya gölü, Azərbaycan şəhərlərinin geri qalması rejimin özün namarına görə, Urmiya gölündəki bu atom məsələsi ciddi bir məsələ ola bilər. Biz bilmirik nə qədər həqiqətdir, amma araşdırma bu haqda bir yazı vardı. Yazıda İngilistanın bir universitetinin veya bir arşivindən çıxarda bildik biz. Amma araşdıranlar müxtəlif məmləkətlərdəndir, o cümlədən Otriçdən, Amerikadan, İtaliyadan və s. Buyurun, Tehrandan birinci Türkoğlu bəy eşidə sizi. Bəli, Tehrandan buyurun. O birinci məsələ olan Urmiya gölü məsələsinə qatılın. Ona %100 səhlidir. %200 deyəndə də səssiz telefonunuz kəsildi. Buyurun, Urmiyadan eşidək sizi. Yenə də zəng edib sözü deyə bilərsiniz. Urmiyadan buyurun lütfən. Hər vaxtınız xeyir sənə var. Hər vaxtınız xeyir olsun, buyurun. Yaşasınız Urmiya. O qədər baxalığın qabağında təkələr. Beynlərin, əzhanın ayrı yola yozdurlar bizi. Bunu belirlər ki, bu yabaq Əhmənicad heç də dəyil. Məcəl Əhmənicad 8-də özləri çıxarıb qoymadılar. Doğrudur. Bəlkə bilirlər bu nə mənədir. Bu heç də dəyil ki, bunun ərində bir şey yoxdur yanı. Buna o ərusət, kukat ərusət, quymaq ərusət səkir. Quyunla öpürlər meydanlar nə mənədirli onu eləyir. O əllərində oynadırlar ərusət səkir. O bir bizzatdır bu. Vaqa millətə gələn asılıq və yaşıq millət. Bu heç də dəyilir. Bu 40 min tümənlə də Xatəmin zamanı təsib olmuşdu. İrayana dillər, mənə zəhmə dillər, oydu. Bu gəldi baxalığı hükumətdə 5 dənə sərdar vardır, iqtisad məmək edərlərin əlində. Ki bunun da başlıq kanunlar, sərdarların xaminiyidir. Yəni həqiqət məsələ budur. Əsən Əhməncanın kilonu səbəb məmək bunu millətə oynatmaq üçün, millətə azdırmaq üçün, yoldurmaq üçün bunu qoyublar bir dənə millətin qabağında sombolik eləyiblər. Bir adam ki, bax, bir kapşe ilə, tatana kura kapşe edirlər. Gedəz beynin həqsə azma minələrdə, orada deyə bu bir halə gördüm. Bilməyəm, Həzrəti Mehdi, xədə mənə o gəli, orada bu. Ada bununla nə intizarım var? Bu nə mənə gəlsənə deyəcək? Nə xəbərlər verəcək? Nə ərində sənətləy var? Nə sözü var gələ millətə deyə? Gəlsə deyəcək Mehdi'dən, Həzrəti Mehdi'dən deyəcək. Ya gəlsə bir anon, adaram padaram danışdı. Bunda heç kəs yoxdur. Bu ya döhüldü, təsi xoşdu ki, uzaqdan gəlir. Vallahi ona icazə verirlər, sağın ubalı. Heç də, ya millət qatızdır bu. Bir yenə qatız, xarab olmuş qatızdır. Kəsələ bilirlər, bundan gəndiyi, pis iyi, qoxuq iyi çıxacaqdır. Heç kəs yoxdur bunda. Millət ayın o, millət vaqəni gəlin. Görək ki, biz öz həqqimizdən ötün. Əhəncad bizə nə həq verəcək, nə bizim gəlib öz üzülə. İki aydı mən, iki də təkəcək. 20 dədən də əgər gözümüz qala, göylək gələ bu da bir kütüya bu zilzilələyə. Heç tırtlayan gezəklər. Və necə də ki, eləmərlər daha da sahən o bahirli millət sizin önəm. İki ayımdan qalasın, necə olmayacaq, olmadı. Vaqiyyət olmayacaqdır. Heç vaxt olmayacaqdır. Azərbaycanın nedir gölün, dəryamızı qurudurlar. Oya belə qurudacaqlar, zilzilələr öldürəcəklər. Gündə odan ot qapıda iriçik edən, hər tel gəlmədə bundan hara.
burada değil.